Moskvanın ən böyük sərgi salonu olan Manej zalında təşkil edilən sərgidə tanınmış fotoqraf Magnum Fotos agentliyinin əməkdaşı Georgi Pinxasovun 60-a yaxın foto şəkilləri nümayiş olundu. Təşkil edilən tədbirdə çıxış edən Heydər Əliyev Fondunun Rusiya Federasiyasındakı nümayəndəliyinin başçısı, Bakı jurnalının baş redaktoru Leyla Əliyeva sərginin əhəmiyyəti ilə danışaraq vurguladı ki, fotoqraf öz işlərində şəhərimizin bütün gözəlliyini və qədimliyini göstərməyə çalışıb. Onun şəkilləri müasirliklə qovuşmuş milli ənənələri, zəngin mədəni dəyərləri Bakının iqtisadi inkişafını özündə əks etdirir. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu isə Bakı jurnalının verdiyi töhfələrdən danışdı. Bu işdə jurnalın baş redaktoru Leyla xanım Əliyevanın xüsusi rolunu qeyd etdi. Bu baxımdan sərginin də məhz onun rəhbərliyi ilə təşkil olunduğunu diqqətə çatdırdı. Tanınmış fotoqraf Georgi Pinxasov da tədbirin təşkilatçılarına minnətdarlıq edərək vurguladı ki, öz hərarəti və cazibədarlığı ilə dünyanın ən gözəl şəhərlərindən sayılan Bakını görmək onda çox böyük təəssürat oyadıb. Ну, конечно, Баку – это очень красивый, старинный город, и, конечно, там работать всегда прекрасно. Кадим и свет, и ветер, и все на свете, вкусная кухня, атмосфера. Поэтому для меня было большое удовольствие, у меня был уникальный шанс, я надеюсь, им воспользовался. Sonra tədbir iştirakçıları sərgidən nümayiş olunan fotoşəkillərlə yaxından tanış oldular. Qeyri-adi rakursları ilə seçilən fotoşəkillər sərgi iştirakçılarında böyük maraq oyatdı. Qədim, tarixi arxitekturalı binalara yeni baxış, işıq və kölgədən dəqiq və məharətlə işlənməsi şəhərin gözəlliyini, füsunkarlığını detallarına qədər göstərməyə imkan yaradıb. Hələ ilk dəfə 1976-cı ildə Bakıda olan Georgi Pinxasovun fotolarında nostalji hisslər, qədim və yeni Bakının həm ahəngliyi özünə məxsus emosiyalarla tamaşaçılara təqdim olunur. Rəssamın nəzərlərində hətta şəhər sakinləri üçün də yeni Bakı açılır. Çox şadam ki, Bakı jurnalı belə gözəl təşəbbüslə çıxış edir. Georgi Pinxasov dünyanın ən tanınmış fotoqraflarından biridir və onun fotomuz aslında bu gözəl şəkillərdə əksini tapması mənim üçün çox xoşdur. Bakı haqqında istedadlı fotoqraf, rəssam Georgi Pinxasovun sərgisinin açılışında iştirak etmək mənim üçün çox xoşdur. Georgi Pinxasov gözləri ilə gözəlliyi, poeziyanı hiss edir. Onun işləri çox lirik və səmimidir. Əsərlərində şəhərdə yaşayan insanlara böyük məhəbbət duyulur və bu çox xoşdur. Tədbir Natiq Ritm qrupunun konserti ilə davam etdirildi. Konsert sərgi iştirakçılarının xüsusi marağına səbəb oldu.